Möhtəşəmliyi, özünə məxsusluğu, tarixi əhəmiyyəti və rəngarəngliyi ilə Venesiya karnavalı hər il festival zamanı İtaliyaya minlərlə turistin axın etməsinə səbəb olurdu. Bu il isə məlum olduğu kimi ənənəvi Venesiya karnavalı onlayn formatda keçiriləcək. Geyim və maskaları nümayiş etdirmək üçün xüsusi virtual otaqlar artıq yaradılıb. Bundan əlavə, Televenesiya karnavalında Venesiyanın tarixinə və karnaval ənənələrinə həsr olunan xüsusi buraxılışla verilişlər də yayımlanacaq. Və onu da qeyd edək ki, streaminglər onlayn formatda fevralın 6 və 7-sində, həmçinin 11-dən 16-sinə dək təqdim olunacaq.